Bu dünyanın oyununa gelmişik. Yasa değil, toy düğüne gelmişik. Ne olsun ki müvekkati gelmişik. Bu dünyanın öz toyuna gelmişik. O dünya var deyir buradan yaxşıdır. Göstər görüm yaxşı yanı hansıdır. Yaxşı olan bizim gözəl dünyadır. Kəhkəşanın mavi bəzək naxşıdır. Gedən gedir hara necə bilən yox. Ağ geyinib görə gedir deyən yox. Çoxu deyir getdi canın qutardı. Amma yenə öz xoşu ilə ölən yox. Bu dünyanı gözümüzdən salan var. Güya demə iki aləm cahan var. Biri fani, biri daim əbədi. Ortalıqda dünya boyda yalan var. Görməmişəm kimsə dönə bu yana. Rast gəlmədim oradan xəbər duyana. Dövran gözəl, yaşam yuxu rüyadır. Hara gidib, harda durub dayana. Bu dünyanın nə uzunu, nə eni, kimə geniş, kimə gəlir dar eni. Ətrafına xoş gözülə nəzər et, dünyanı sev, o da sevsin, qoy səni. Bu dünyanı heç nə ilə dəyişməm, burada mənəm, orada bilməm kiməm mən. Bu dünyadan köçüb getsəm də yenə, istəyərdim bir də dönüb gələm mən. Kim bilir ki, ölüm vaxtı açandı. Bu dünyanı bilən var mı hayandı? Yaşamalı elə qardaş bu yandı. Söylədim ki, bəlkə yatan oyandı.